Sabiq deputat Hacı Salayevin Yeni Musavat Media Qrupu və onun təsisçisi Rauf Arifoğlu ilə daha bir məhkəmə çəkişməsi sona çatıb. Bakı Apellyasiya Məhkəməsində hakim Mirzəli Abbasovun sədriliyi ilə ex-deputat Hacı Salayevin Xətayrani Məhkəməsinin qərarından verdiyi şikayətinə baxılıb. Apellyasiya instansiyası Xətayrani Məhkəməsinin işi üzrə qərarın qanuni olduğunu bir daha təsdiqləyib və qüvvəsində saxlayıb. Yada salaq ki, Hacı Salayev Xətayrani Məhkəməsinə Yeni Musavat Media Qrupunun rəhbəri Rauf Arifoğluna qarşı xüsusi ittiham qaydasında şikayəti təqdim etmişdi. Məhkəmənin hazırlığı iclasında Hacı Salayevin xüsusi ittiham qaydasında verdiyi şikayətinin bir sıra hüquqi pozuntularla hazırlanması, qüsurlu olması səbəbindən icraata qəbul olunmasından imtina olunmuşdu. Qərardan narazı qalan Hacı Salayev apellyasiya şikayəti vermişdi. Xatırladaq ki, Hacı Salayev digər məhkəmələrdə də Yeni Musavat Media Qrupunun və onun təsisçisi Rauf Arifoğluna qarşı iddialar təqdim etmişdi. Həmin iddialar da hazırki şikayətindən mahiyyət etibarilə fərqlənmir. Sabiq deputat əsassız iddialarla qəzet rəsmiləri ilə yanaşı məhkəmələrin də vaxtını alır. İddiaçı qismində çıxış edən Hacı Salayev media qrupu daxil olan saytları məhkəməyə verərək, onlardan şərəf və ləyaqətinin zədələnməsinə görə 1 milyon manat vəsait tələb edir. Onun mülki qaydada müraciət etdiyi işlər hələ də davam edir. Hacı Salayev o dərəcədə qəzəblənib ki, onunla bağlı heç nə yazmayan rus dilli minval az saytını da məhkəməyə verib. Qeyd edək ki, xəbər Musavat.com saytında yer alıb.